Gədəbəy sakini Eşqin Ələkbərov həbs oluna bilər. Belə ki, o çobanlıq edən zaman dalaşdığına görə məhkəmə tərəfindən 2 illik islah işlərinə cəlb olunub. Hazırda iş tapıb işləyə bilməyən Eşqin Ələkbərova bildirilib ki, o iş tapıb işləməsə həbs olunacaq. Mən Ələkbərov Eşqin Sabiroğlu Gədəbəy rayonu Əşbağın kəndində yaşayıram və orada qeydiyyatdayam. 2009-cu ildə peşə liseyini gəmin elektrikləşməsi və rabitəsi ilə elektrik montyoru oxumuşam. 2012-ci ildə əsgər getmişəm, oradan da xəstə gəlmişəm, hərbi xidmət evində xəstələnmişəm. 2017-ci ildə Ceyran çölündə imkansızlıqdan çobanlıq eləyərkən orada aramıza münaqişə olub, çoban yoldaşımla dalaşmışam. Şəmkir rayon məhkəməsi mənə 2 il silah işlər cəzası verib, Gədəbəy rayonunda heç bir təşkilat mənə o barədə iş vermir. İcraçılıq da tələb edir ki, özünə iş tap, işdə. Hansı təşkilata gedirəmsə, deyir, bizim hüququmuz çatmırsa, iş verə bilmərik. 16-10-cu 2018-ci il tarixdən bu yana da mənə heç bir yerdə iş verməyiblər. İndi isə mən təşkil edirlər, sən həbsə göndərək, həbs olunmasın. Ali vəziyyətim aşağı olduğundan, imkanım olmadığından heç bir təşkilata, heç bir vəzifəli şəxsə mən pul verə bilmirəm. Amma Gədəbəy rayonunda hərbi xidmətə getməyib, pul olub, bayını bileti alan, altının maşını olan şəxsləri Kamalxoza deməyək, pensiya fonduna işə yazıblar, hansısa evində oturub işinlə gücünlə olur, pulunu alır, maaşını alır, dolanır. Xahiş edirəm, bu barədə mənə çəkiliş eləyəsiniz, işıqlandırasınız mənim işimi, mənim işimə baxılmır.